Əvvəlcədən xəbərdarlıq edildiyi kimi ölkə ərazisində son günlər hava şəraiti kəskin pisləşib. Bir sıra ərazilərdə güclü külək müşahidə olunub. Fövqəladə Hallar Nazirliyindən bildirilir ki, güclü küləyin təsirindən bir sıra fəsadlar meydana çıxıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş məlumatlar əsasında Nazirliyin aidiyyatı qüvvələr tərəfindən zəruri və təxirəsalınmaz təhlükəsizlik tədbirləri görülüb. Belə ki, güclü küləyin təsirindən Bakı şəhəri, Yasamal rayonu, Seyfəddin Dağlı küçəsində yerləşən 5 mərtəbəli binanın dam örtüyündə dəmir navalçanın qoparaq asılı vəziyyətdə qalması və ətrafdakı insan onlar üçün təhlükə yaratması barədə daxil olmuş məlumat əsasında Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri hadisə yerinə cəlb olunub. Xilas edicilər binanın dam örtüyündən qoparaq asılı vəziyyətdə qalmış uzunluğu təqribən 3 metr olan dəmir navalçanı götürüb kənarlaşdıraraq təhlükəni aradan qaldırıblar. Bundan başqa Bakı şəhəri Xətai rayonunda 16 mərtəbəli binanın dam örtüyündə dəmir lövhənin, Suraxanı rayonu Bülbülə qəsəbəsində isə 5 mərtəbəli binanın fasad üzlüklərinin qoparaq ətrafdakı insanlar üçün təhlükə yaratması barədə daxil olan məlumatlara əsasən operativ olaraq cəlb edilən xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri tərəfindən müvafiq təhlükəsizlik tədbirləri həyata keçirilib.